Qaynana zaman zaman, yenə deyirəm, doğru məqamlara toxunub izləyək və mən xahiş edirəm diqqətlə. Elnur, hər cümləyə də münasibət istəyəcəm səndən. Bir müddət yola getmədilər. Birinci uşaqda bir onu evdən qovdular. Hansı ki hamiləliyinə 2 ay qalmış. Evdən qovdular. Mən onu xəstəxanada, hansı ki xəstəxanada ona pastel rejimi yazmışlar. Sonra oradan kesir əməliyyatını aldılar. Bütün xərclərini mən çəkdim. Uşağı evdə banisadan çıxartdım, gətirdim evə. 15 gündə bizim evdə qalandan sonra gəlib uşağı Elnur tovlayıb qızımı aparıb getdi. İkincisində elə həmişə elə nə vaxt xəstə olubdu mən aparmışam, mən gətirmişəm. Biz baxmışıq. Münaqişənin olmanın səbəbi də qaynanası yola vermədi. Qaynanası sör-söhbət, qızı döyə, söyə, göz verib işıq verməyə. Dəfələrlə gəldi, qayıtdı, dedi ailəsi dağılmasın, uşaqlar var ortada. Axırda da bu dəfə qız gəldi, dedi ki, mən ora bir də qayıtmayacağım. O qaynanaya bilsəm nə deyirəm mən? De. Dilin qurusun yalansı. O dili qurusun o. Nəyi? Nəyi yalansı dili qurusun? Şey ananın onu, qızını döyməsi mi, yoxsa? Niyə demir? Qızımın qızılarını satdım. Qızımın qızılarına gidib lambarda qoyub qızım gətirdim, ha pulu verdi. Mən getdim maşınları aldım. Dedi mənim maşınım, Allah şükür, sağlığına qismət olsun, evi də şəraiti də pis deyil. Lalə xanım, evi dövlət tikibdir, zərzələdə uçub dövlət tikibdir, bu bir. İkincisi də, mən onlarla evlənəndə, İlhamiyyə evlənəndə, mən onları tanıyanda, onların bir dənə Zaporoji maşını var idi. İlhamə mənim evimi talayıb onları yedirdi, fındıq oğrayanda aparandı, mənim anam tutdu onu. Fındıq oğrayıb evdən aparanda, qoçun quyruqlarını aparanda mənim anam onu, qızını tutdu, mənim yoldaşımı. Hətta mənim də çağırdı, dedik, bax, sənin yoldaşın nə işlə məsul? Mən bəzən deyirlər ki, qız qoydu yeməyi anasına göndərdi. Bacımın üstünə qonşunu uşağı öldürən ilanı gətirib qoymuşdur. Ay Elnur, anasıdır da, fındıq da göndərə bilər. Hələ də yoxdur. Qoyun quçunu da göndərə bilər. Eləmə olmaz axı. Gör Elnur müəllim nə deyir, mikrofonla cavab. Belə söhbətlərin yeridir mi? İndi gəldi evə, bir qismət çörəyi apardı, nə bilim, fındıq apardı. O əvvəl necə yaşayıb, sonra necə yaşayıb? Sənin sözün var, sözüvi dedə. Sözüm mən bu. Dediyim bu söhbət deyil, amma gör qarğış edirsən. Mən nəvəmi apardım, balinsada yatızdırdım, mən elədim. Elnur, ola bilər, çünki əksər qız anaları 40 gün aparırlar, saxlayırlar. Onlar bir qəpik uşaqlığa xaçlanmıyor. Yox, sən bunları danışırsan, uşaqları tələb edirsən. Sən sabah uşaqları etdiyi də onların qaxınc edəcəksən də onları. Yaxşı, o söhbətlər məhkəbədə çözülür. Yox, bu aralarda məhkəmə qərar verib, uşağı verib anaya. Bizə bir məsələ var. Xanım dəfələrlə deyir ki, mən çox diqqətlə buna qulaq asıb efirə düşmüşəm. Xanım dəfələrlə deyir ki, qaynanası döyürdü qızımı. Yola vermirdi, amma bu zorakılıqdır, bu olmaz. Bunun üstündə dayanacam, çünki heç kimə qarşı şeydir. Onun qızını döymə olar və yaxud da onun qızını, qızımı. Olar mı mikrofon? Hamım nəzər eləsin, nəzər versin, fikir versin. Qonşular danışmışdır. Qonşunun uşaqları öldürən mikrofona deyək. Güldanə xanım. Mənim 26 yaşında birinci qrup əli balamın üstünə qoydu. Mikrofon yaxşı danışırlar. Belə olar mı? Güldanə xanım mikrofon. Olar mı elə? Onda deyilən yaxşı sözləri sual altına qoyursa, sənin o mühakimələrin doğru deyil axı, onların ailə içi işidir. Gəldi, getdi. Səni pisləmirlər, səni tərif edirlər. Elnur müəllim, onların danışığından elə çıxır ki, biz heç nə eləməmişik da, heç bir şey. Onun danışığından elə çıxır ki, biz heç bir şey eləməmişik. Biz bir dənə oyuq olduk. Sən kəskin deyirsən, sən haqqın da nağ çıxır. Rahat olun. Yaxşı, sən bəzən haqlı olduq yerdə haqsız duruma düşsən. Fındıq söhbət etmək lazım deyil burada. Fəqan Nuriyev telefon bağlantısında. Mən əlil ola ola o uşaqlara nə zülüm çəkmiş. Buyruqda Elnurun səviyyəsini göstərir. Xanım bu evin gəlinidir, bu evin ailə üzvüdür, anası da ailə üzvüdür. Buradan 2 kilo fındıq apardı o evi anasının yanına. Ya bir tövbə quyruq apardı, bunu dilə gətirərmi kişi? Sən əslində özün deyəməlisən, 2 kilo, 4 kilo götürürlər. Ara bu quyruğa da götür apar. Mənlə soruşub aparmayıbdır, oğrayıb aparır. O oğru sayılır. Adam öz evindən oğurluq etmir, Elnur. Oğur deyir, Elnur o. Adam öz evindən oğurluq etmir. Subabdır da. Elə danışır ki, biz heç nə eləməmişik. Biz... Bu nənə baba olmayıbdır bunlar, mən ata olmamışam.